Radio və televiziya sahəsi Azərbaycanın son 95 illik tarixinin şahididir. Bu illər ərzində 3 müharibədə iştirakı xüsusi qeyd etmək yerinə düşər. 1941-45-ci illər Böyük Vətən, 1988-94-cü illər Birinci Qarabağ və 2020-ci ilin İkinci Qarabağ Vətən müharibəsi. Dövrlərin özünə məxsusluğu ondan ibarətdir ki, birinci hadisə zamanı Azərbaycan imperiya tərkibində əyalət, ikincisində müstəqilliyə yenicə qovuşmuş və gələcəyi qeyri-müəyyən bir ölkə idi. 2020-ci ildə qazanılan qələbə isə sübut edir ki, Azərbaycan öz tarixinin və dövlətçiliyinin ən güclü, ən qüdrətli dövrünü yaşamaqdadır. Bütün bu prosesdə Azərbaycan Televiziyasının rolunu müəyyən etmək üçün isə lap əvvələ 1926-cı ilin 6 noyabrına qayıtmaq lazımdır. ...1926-cı ilin əvvəllərindən Azərbaycanda radio haqda məqalələr daha geniş yayılmağa başlayır. Artıq 2 il idi ki, Moskvada ilk radio yayımlanırdı və bu prosesə ittifaqın bütün üzvlərinin mərhələli qoşulması daxil idi. Hələ 10 iyun 1926-cı il Yeni Yol qəzetində Bakı radio stansiyasına əsr edilən reportajda deyilirdi. Radio telefonun quraşdırılması başa çatır. Radio telefon mühazirələri, çıxışları, musiqini geniş yayacaq. Evlərində radio telefon olan Bakı radio həvəskarları mayın 10-undan 15-nədək sınaq çıxışlarına və musiqiyə qulaq asa biləcəklər. Yaxın zamanlarda Böyük Opera Teatrı, Dünyazadə adına teatr, Fəhlə Klubunun zalı, Azərbaycan Həmkarlar İttifaqları Şurasının zalı Bayıl radio stansiyasına birləşəcək. Yerlərdən birbaşa transliyasiya aparmağa imkan yaranacaq. Danışır Bakı ifadəsi noyabrın 6-sı 1926-cı ildən İsmailiyyə binasından eşidilməyə başlandı və artıq həmin gündən etibarən Bakının və ətraf kəndlərin sakinləri təkcə faytonların, neft buruqlarının, Bakı küləyinin səsini deyil, həm də sonralar onlar üçün çox doğmalaşacaq, mübhəm olacaq radionun səsini eşitməyə başladılar və həmin dövrün şahidlərinin dediyinə görə şəhərin müxtəlif yerlərində reproduktorlar quraşdırılmışdı və əhalinin ətrafına ən çox yığışdığı reproduktorlardan biri İsmailiyyə binasının 3-cü mərtəbəsindən Sabir bağına tərəf baxan reproduktor idi. Azərbaycan Xalq Komissarları Soveti Bakıda əhatə dairəsi 600 kilometr olan geniş yayımlı radio verilişləri stansiyası açmaq qərarını verəndə İsmailiyyə binasının 3-cü mərtəbəsindən 3 otaq radio verilişləri studiyasını ixtiyarına verdi. Radio dövrdə qeybdən gələn səs kimi idi. Dinləyicilər çalışırdı ki, efir vaxtını ötürməsin. Radio gənclər üçün yenilik, yaşlılar üçün həm də ibadət saatının vaxtı demək idi. Ay Murad! Bir de gel bala, o radyo aç, görüm azan vaxtıdır, namazım keçir, boşuna dön. Yaxşı. Saxlaya bilməzdi yüz zəncir ilə aləm məni, sevmişəm mən bir pəri. Etmə nəsihət nasihim. Üzeyir Hacıbəyli, Müslüm Maqamay, Məmməd Səid Ordubadi, Cəfər Cabbarlı, Hüseyin Cavid, Mikayıl Müşfiq, Seyid Hüseyin, Səməd Vurğun, Hüseynqulu Sarabski, Bülbül, Mustafa Mərdanov, onların ruhundan çıxan söz, musiqi, radio dalğaları ilə aləmə yayılırdı. Diqqət, danışır Bakı, RV8. Yoluşlar, Əməkdar İncəsənət xadimi dirijor Səyid Rusunovun rəhbərliyi ilə Azərbaycan Radio Komitetinin notlu Azərbaycan Xalq Instrumentləri Orkestrinin konsertində başlayırıq. Müzik
Müasir Azərbaycan musiqisinin iki sütunu, Üzeyir Hacıbəyli Müslüm Maqamayevlə bərabər ilk notlu şərq alətləri orkestri yaratmaqla, o dövrün gənc sonralarsa klassika çevrilmiş musiqiçilərini radioya cəlb edirlər. Beləcə, radionun qızıl fondunun təməli qoyulur. Bizdə iki fond var. Yəni, bir balacadır, haradasa bir 70 minə yaxın qorunur. İkinci böyük fond o qalan hissədir. Bəlkə 150 min də artıq ola bilər. Radionun verilişlərinin sayı artdıqca o nəinki İsmayıldakı 3 otağa, hətta ondan sonra fəaliyyətini davam etdirdiyi Bakı Poçt Teleqraf binasına da sığa bilməzdi. Artıq dəyişikliklər labud idi. Mehdi Hüseyin küçəsi bir ünvanlı zəmit olmasa. İlk illər diktorlar radioda uzun qəzet məqalələri oxuyardılar. İllər keçir, artıq bu məqalələrin oxunuşu son xəbərlər proqramı ilə əvəzlənir. Zəhmət olmasa bir qədər artıraq səsini. Передаём важное правительственное сообщение. Radio zamanla birgə addımlayırdı. Böyük Vətən müharibəsində bu birgəlik tam fərqli formada özünü göstərməyə başladı. Diktor Zəhra Salayeva İkinci Dünya Müharibəsinin başlamasını xalqa yarqaranlıq zirzəmidən xəbər verdi. Elə o gündən başlayaraq dinləyicilərin pənah yeri təkcə ümidləri yox, həm də reproduktordan yayılan səs idi. Həmin illərdə radio işçiləri fövqəladə şəraitdə çalışdı. Xəbər buraxılışlarının sayı artdı. Hamı son xəbərləri gözlədi. Böyük Vətən müharibəsində Səməd Vurğun, Süleyman Rüstəm, Rəsul Rıza, Məmməd Rahim, Mirzə İbrahimov, Mehdi Hüseyn, Əli Vəliyev, Mircəlal Paşayev və o dövrün onlarla gənc ədibi təkcə cəbhə bölgələrinə üst tutmadı, həm də mikrofon qarşısına keçərək hücum, qara kağız almaq təhlükəsi yaşayan əhaliyə sözlə dəstək oldu. Söz və səs müharibə illərinin ən böyük təsəllisi idi. Təkcə müharibə illərininmi? Həqiqətən də radionun materialı belə deyək, səsdir və sözdür. Və sözlə, səslə o ağla gəlməz mənzərələri yarada bilmək bir istedad istəyir insandan. Radionun yaranmasından 30 il sonra 1956-cı ilin fevralın 14-dən artıq diqqət danışır Bakı ifadəsinə, həm də diqqət göstərir Bakı ifadəsi qoşuldu. Salam. Göstərir Bakı. Hörmətli tamaşaçılar, Bəxtiyar filmini təqdim edirik. Yaşıl bağın gözəlidir alma, yaşıl bağın gözəlidir alma. Almanı dərdin daha da qalma, almanı dərdin daha da qalma. Ağaçda alma yetişir dər. Dayan! Dayan! Dayanın! Televiziya Azərbaycanda yeni sahə idi və ona görə mütəxəssis çatışmazlığı özünü göstərirdi. Baxmayaraq ki, ilk efir müddəti təxminən 2 saat olmaqla həftədə 2 dəfə, bir qədər sonra isə 3 dəfə idi. İlk vaxtlar televiziyaya ən böyük dəstək də heç şübhəsiz radiodan gəldi. Nə hazırlamsan, qızım? Məhəmməd Füzulidən Əqliyər olsaydı qəzələ. Əql yer olsaydı tərk eşkiyar etməz miydim? İxtiyar olsaydı rahat. Üzrlü sanırım. Əql yer olsaydı tərk eşkiyar. Fəqət eylər yedim. Hər kəs bana aciz qulu kəm bəslər ədavət. Lakin bə
məni təhqir. Nə olar bu dəfə qəlbimə dəyin. Deyə sən görürsəm acizliyimi. Neynə, sürü qala bilim. Sevən ayrılar mı sənin canan? Azərbaycan, Azərbaycan. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam doğma vətənim. 1956-cı ilin martında Azərbaycan televiziyasının tarixində ilk dəfə olaraq diktor seçimi keçirilir. Bizim də ona kasting deyirik. Və şahidlər deyirlər ki, həmin gün televiziyonun klubunda təşkil olunan seçimdə bütün hisslər bir-birinə qarışmışdı. Həyəcandan sözlərini unudan kim, sevinc gözyaşlarını saxlaya bilməyən kim və s. Və sonda, sonralar Azərbaycan televiziyasının siması olacaq kəslər seçim turundan qalib ayrılırlar. Onlardan biri Tamara Gözəlova idi. Mən bir uşaq, sən bir ana. Odur ki, bağlıyam sana. Hansı səmtə, hansı yana. Hey ussam da, yuvam sənsən. Elim, günüm, obam sənsən. Çox sağ ol, qızım. Sən seçildin. Göstərir Bakı. Hər vaxtınız xeyir, əziz tamaşaçılar. İndi isə Azərbaycan bəstəkarlarının əsərlərindən ibarət konsert keçirilir. Biz onu Hüseyn Seyidzadənin O Olmasın, Bu Olsun bədii filmində yaratdığı Gülnaz xanım rolundan sevmişik. Digər diktorsa Azərbaycan Dövlət Universitetinin kimya fakültəsini bitirmiş Nailə Mehdibəyeva idi. Mənim valideynlərim anam ilk diktorlarından, atam ilk rejissorlarından olub, bədii tərtibatçılarından olub. Bu televiziyanın demək olar ki, hər qarışı, hər köşəsi, bucağı şəxsən mənim üçün həddindən artıq doğmadı. İlk vaxtlar efirin bütün verilişləri canlı yayımlanırdı. İllər keçdikcə isə artıq kinoletlərdən istifadə olunmağa başlanır və kinoletlərə qeydə alınan, demək olar ki, bütün proqramlar ASTV-nin qızıl fondunda saxlanılmaqdadır. Yeri gəlmişkən, arxivin spesifik triatistat qoxusu da var. ...60-cı ildən 80-ci ilə kimi bu dövrdə televiziya birdən-birə jurnalist televiziyası artıq bu istiqamətdir. Bu həm də informasiya kanalıdır, bu insanları bilgiləndirmə kanalıdır, bu insanlara nəyisə aydınlatma kanalıdır. Təbii ki, Sovet dövrünün o təbliğatı, təşviqatı o kontekstdə nə mümkündürsə, canlı reportajlar, artıq sinxron kameralar var, səslərin sinxron yazılması var... Bunları artıq biz şahid ola bildik həmin dövrdə, amma hələ televiziyamız ağ-qara idi. Mərkəzi televiziyanın proqram siyasəti Azərbaycan televiziyasının planlaşdırılmasına da təsirini göstərirdi. Məsələn, ASTV-də iri həcmli xəbərlər proqramının nümayişi Mərkəzi televiziyanın Vremya informasiya proqramının yaranmasından sonraya təsadüf edir. 1967-ci ildən günün ekranı efirə çıxır. ASTV-nin keçdiyi yola texniki avadanlıqların inkişafı məsələsi ilə paralel baxmaq olur. 1970-ci ilə qədər yerli efir məkanında videotexnikanın olmaması verilişlərin keyfiyyətinə də təsirini göstərirdi. ...56-da televiziya yaranıb. Təxminən 60-cı illərdən sonra kinolent üzərində verilişlər və filmlər çəkilməyə başlayıb. Filmlər 35 mm enində olan kinolentlərini köçürülür, verilişlər isə 16 mm. 60-dan 94-cü ilə qədər olan dövrdə kinolenti nə çəkilibsə, onlar saxlanılır. 1970-ci illərdən artıq görüntünün səslə sinxron qeydə alınmasına başlanılır və bu da təbii ki, televiziyanın fəaliyyətinə də öz təsirini göstərir. Məsələn, informasiya proqramlarının tərkibində reportajlar verilməyə başlanır. İllər keçdikcə texniki imkanlar daha da genişlənir və bununla da videokameraların forması, ən əsası çəkisi azalır, amma keyfiyyəti daha da yüksəlir. Arxivimizdə hal-hazırda 20-ci əsrin əvvəllərindən olan xronikalar saxlanılmaqdadır. İllər əvvəl bizə çatdırıblar bu görüntüləri və biz də gələcək nəsrə olduğu kimi çatdırmalıyıq. Burada o qədər dahi
insanlar işləyiblər ki, hər bir kasetdə onları görəndə bütün gənclik illərim xəyalımdan gəlir, keçir o illər. Çox maraqlı. İnanın ki, iş bitirdi, amma biz hələ də evə getmək istəmirdik. Siz baxın, bütün televiziyalarda keçmiş dövrlə bağlı və yaxud 80-90-cı illərlə bağlı, ya mən hələ əvvəlki 50-ci, 60-cı illərdim, hamısı bu televiziyada çəkilmiş görüntülərdir. Hörmətli tamaşaçılar, Azərbaycan televiziyasının kameraları və mikrofonları Respublika stadionunda qurulub. Televiziya fəaliyyətə başlayandan bir il sonra məhz səyyar kameraların sayəsində çəkilişlər canlı olaraq studiyalardan kənarda, parklarda, stadionlarda, konsert salonlarında aparıldı. İlk studiyadan kənar efir isə o vaxtki Stalin indiki Tofiq Bəhranov adına Respublika stadionunda futbol oyununun yayımı idi. Nisbətən yaşlı futbol həvəskarlarının yadında olan bir məqamı xatırlatmaq istəyirəm. O vaxt bu marş yüzlərlə, on minlərlə tamaşaçını bizim mavi ekran qarşısına səsləyirdi. Azərbaycan televiziyasında futbol reportajları bu marşın sədaları ilə başlanırdı. Dəqiq burada, bəlkə bir 5-10 metr o tərəfə gedək. Kameranın xətrinə deyirsiniz, yoldaş Həmzəyev. İndiyə kimi yadımdadır. Buradır. 57-ci ildə başa çatdı teleqüllərin inşası. 180 metr. Bizə o qədər hündür gəlirdi ki, zaman necə də sürətlə qaçır. İcazələ bir düzəliş eləyim. Dəmir teleqüllə. Yer gəlmiş Azərbaycan televiziyası ilk olaraq fəaliyyətə başlayanda hələ teleqüllə tam inşa olunmamışdı və ötürücü kimi adi neft quruğundan, 44 metrlik quruqdan istifadə olunurdu. Daha sonra artıq 180 metrlik dəmir teleqüllə istifadəyə verildi və bununla da Azərbaycan televiziyası təkcə Bakıda yox, artıq Respublika üzrə yayımlanmağa başladı. ...1996-cı ildən isə Bakının simvollarından birinə çevrilən, hündürlüyü 310 metr olan teleqüllə istifadəyə verilir və artıq yayım buradan həyata keçirilməyə başlanır. Bir məqamı da qeyd edək ki, çoxları elə Azərbaycan televiziyasının əsas binasını məhz teleqüllə bilirlər, amma əslində belə deyil. İndi biz yenidən Mehdi Hüseyn küçəsi bir ünvanına qayıdırıq. Поляночке дубою выгнув бровь парнишка на тальяночке играет про любовь, про то, как ночи жаркие с подружкой проводил, какие полушарки. Dövran Sovet hakimiyyətinin idi. Sözsüz ki, Azərbaycan televiziyası da mərkəzi televiziya ilə sıx əlaqədə bir növ ona tabi idi. Diktorların hazırlığı, texniki işçilərin təcrübəsi, məsləhətlər, fikir mübadiləsi, başqa sözlə mərkəzi televiziya nümunə idi. Amma yerli diktorlar özünə məxsus tərz yaratmaqla, danışıq manyeraları, giyimi, saç düzümü ilə etalona çevrilirdilər. İnsanlar onlara bənzəmək istəyirdi. Дорогие телезрители, вы слушали в исполнении Муслима Магомаева арию Гасанхана из оперы Узейра Гаджибекова «Кюроглы». Akademik Dram Teatrımızın təhnisində Mustafa Mərdanovla birgə çıxış edən hörmətli sənətkarımız. Elə bunu nəzərə alaraq Azərbaycan Dövlət Televiziyasında hazırlanan yeni şənliyini əsrin göz görüşləri alınmışdır. Bu qaynar inhamla, yanar ürəklə dünyanın ən mahir şairi sənsən. Gənclərə isə onların yaranma tarixini danışmaq məncə maraqlı olardı. O dövrün ən populyar musiqili filmi olan Günəşli Vadinin... Gəlin! Bir anlığa 1986-cı ilin günlərini xəyalımızda canlandıraq. Tələbəyi gəncə Feyyuz Anır, məşhur 4-6-cı diviziyanın tərkibində. Hüseyin Talıb,
Azərbaycan SSR Ali Sovetinin deputatı, Azərbaycan SSR Ali Məhkəməsinin sədri. Və televiziyasının kollektivi böyük bir bayram əhval-ruhiyyəsi yaşamaqdadır. Böyük bir nəsil var Azərbaycandakı, səmimi qəlbdən deyirəm ki, onu Azərbaycan Dövlət Televiziyası tərbiyə edib. O insanların zövqünü, mədəni ruhunu, o insanların estetik duyumunu, yəni davranışı hətta, yəni necə oturmaq, necə durmaq, necə danışmaq, necə hansı zövqü nümayiş elətdirmək. İndi sizin qarşınızda Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi. Bizimlə dərsləri Mərkəzi Televiziyanın artıq tanınmış diktorları keçirdilər. Mənim də qrupuma Mərkəzi Televiziyanın o vaxtlar ən tanınmış diktora Kondratyeva idi. O qayıtdı mənə, dedi ki, sən özün həyatda necəsənsə, efirdə də elə ol. Hamımız ömür deyilən bir yol gedirik. Üstümüzə aylar gəlir, illər gəlir. Hər verişə xüsusi həvəslə gəlirdim, xüsusi geyimlə gəlirdim. Çalışırdım ki, elə hər verişə uyğun paltar olsun. Eyni zamanda verilişlərin özü də alırdım. Əvvəlcədən hazırlaşırdım, bilirdim hansı mövzudadır və yaxud da ki, hansı mövzunu hansı səslə aparmalıyam. Bilirsiniz, səsin özü də böyük maraq kəsb eləyir. 1960-cı illərdə siyasətdə müəyyən yumşalma sənətdə, ədəbiyyatda, musiqidə, rəssamlıqda sərbəst yaradıcı mühit yaratdı ki, Azərbaycan televiziyası daha kollektivləşmə ideologiyasını deyil, milli irsi, tarixi təbliğ etməyə başladı. Məhz həmin ərəfələrdə efirdə Odlar Diyarı, Zaman və Biz, Yaddaş, Tarixin Səsi kimi verilişlər göründü. iyulun 14-də günün ekranından belə bir xəbər yayılır. Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin plenumunda General-Mayor Heydər Əliyev Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçilir. Bu öndə Heydər Əliyev Respublika rəhbərliyinə gələndə elə oldu ki, məni tapşırıq verdilər ki, sən ancaq Heydər Əliyev hara getdi, sən də onunla gələcəksən. Mənə xüsusi dəstək yaratdı, əlini plonkaya çəkirdi 35. Xəbərlər uskir lentə, qısa 16 min nəfər lentə çəkirdilər xəbərlər üçün. Ancaq mən ancaq öz dəstəmlə 35 min nəfərəyə 4-5 dənə film çəkmişəm ki, böyük, tam metrajlı. Orada Heydər Əliyev iştirak edir. Onda xüsusi onun haqqında film çəkən olmamışdı o Sovet vaxtında. Sonralar çəkirlər. Mən onu hara getdi, izləyirdim. Mən onun kölgəsi olmuşam. Ötən əsrin 70-ci illərində bir qrup gənc televiziyada müxbir kimi fəaliyyət göstərməyə başladı. Onların qələmləri günün ekranında itiləndi. Müsahib olduğum insanlar arasında tanınmış şəxsiyyətlər olub, çox böyük, görkəmli insanlar olub. Və bunların içərisində mənim üçün ən əzizi, bizim ümumili liderimiz Heydər Əliyevlə olan iki müsahibəmi xatırlamaq istəyirəm. Təbii ki, belə bir nəhəng insanın, belə böyük bir liderin, siyasət adamının bir qızcığaza bu cür etimad göstərməsi mənim üçün çox-çox gözlənilməz idi və çox da təbii ki, mənim üçün çox məsuliyyətli bir iş idi. Azərbaycan telefilm ASTV tarixinə ilkləri ilə düşüb. Məsələn, rejissor Kamil Rüstəmbəyev Aygün adlı ilk bədii televiziya filmi çəkib. Rejissor Rauf Kazımovski Hüseyin Cavidin Şeyx Sanan tamaşasından Kör Ərəbin mahnısını kino lentinə alıb. Bu isə milli televiziyamızda ilk musiqi klipi hesab olunur. Danışan Işıqlar, rejissor Rasim İsmailovun ssenarisi əsasında çəkdiyi filmdə televiziya tariximizə ilk cizgi filmi kimi düşür. Bədii quruluşlar ənənəsi Azərbaycan televiziyası yaranan gündən və bura toplaşan istedadlı adamlar, mən burada öz ustadlarımın adlarını çəkməliyəm, Rauf Kazımovski, Arif Babayev, Kamil Rüstəmbəyev, Ağali Dadaşov, bədii quruluşların əsasını bu adamlar qoyublar. Tahir Tahirov, yəni Bünyat Məmmədov. Biz onlardan sonra gəldik və onların qoyduğu evin təməlinin üstündə biz öz daşlarımızı qurduq, öz tamaşalarımızı, filmlərimizi elədik.
Ötən əsrin 60-70-ci illərində Azərbaycan telefilm tamaşaçılarına Üzeyir Hacıbəyli, Qara Qarayı, Fikrət Əmirov musiqisini daha yaxın etdi. Tahir Salahovun, Toğrul Nərmanbəyovun, Səttar Bəhlulzadənin rəylərindən danışdı. Azərbaycan televiziyası həm də yaratdığı diktor məktəbi ilə məşhurdur. İndi sizə hansı dövrlərdən xəbər verək? Bizim yüzilliyin əvvəllərindən. Roza xanım, Azərbaycan televiziyası sizin üçün nə deməkdir? Həyatımdır. Mənim ən ağır günlərimdə də, mənim ən sevincli günlərimdə də, mənim əlimdən tutan sözün əsl mənasında. Məni ayaqda durmağı saxlayan Azərbaycan televiziyası olub. Kollektivimiz bizim həmişə mehriban olub. Həmişə bir yerdə yığışırdıq bizim diktor otağında. Gülüş səslərimiz bütün demək olar ki, televiziyada yayılırdı. İndi də mən çox şadam ki, bu 55 il ötəndən sonra da efirdəyəm. Biz elə tez-tez yığışanda, bu məkana gələndə biz dərhal binaya girmirik. Biz var-gəl eləyirik televiziyanın həyətində. Hətta o çərhözün qabağında da dayanırıq və yadımıza salırıq. O illərdə burada necə balıqlar üzürdü. Qarlı havada bədii film gedəndə tez əynimizi giyinib çıxırdıq. Hətta qar topu da oynayırdıq. Baxmayaraq ki, bizim diktor otağından ayrılmağa ixtiyarımız yox idi, amma biz bunu eləmişik, mən indi boynuma alıram. Tamela xanım, astemiyə gələn niyə gitmək istəmir? Bircə sözlə, xəstəlik. Biz televiziya xəstələriyik. Bu işə öyrəşəndən sonra sən başqa yerdə özünü təsəvvür edə bilməzsən. Heç vaxt. Onlar tamaşaçıya sadəcə mətni çatdırmadı, həm də Azərbaycan dilinin qorunmasında, nəsildən nəslə ötürülməsində müstəsna xidmətlər göstərib və göstərməkdədirlər. Uzun illərdir ki, estradamızda, səhnəmizdə və kinomuzda təbəssümlü bir aktyor görürük. Azərbaycan televiziyasının yetirmələri bugün bir çox televiziya kanallarında çalışırlar. Məhz bu məktəbdən bəhrələnir bir çoxları. Bu bayram təbrikindən onların hamısına bir pay düşür. Dilara xanım, televiziyanın səfası çoxdur, yoxsa cəfası? Elə bir yer, elə bir sahədir ki, insan gücünü, enerjisini, sağlamlığını, hətta şəxsi həyatının böyük bir hissəsini belə televiziyaya sanki qurban verir. Bəlkə də sərt kompromislər tələb eləyən bir sənət, bir peşədir. Amma çox gözəl peşədir. Azərbaycan Dövlət Televiziyasında hazırlanan yeni şənliyini əsrin qış görüşləri adlandırmışıq. Bizdən əvvəl gələn bütün diktor nəslini, başda Rafiq Hüseynli olmaqla hamısını özümə mənəvi müəllim hesab edirəm. Və bu ənənədir, kimlərsə gəlir, kimlərdənsə öyrənir və bir estafetdir sanki, ötürülür o estafet. Rafiq müəllim, televiziya müəllimlərinizə əsasən nəyi öyrənmisiniz? Ümumiyyətlə, ətrafdan, kitablardan, baş verən hadisələrdən, sonra öz müəllimlərimdən, uşaqlıqdan belə öyrəndiyim bir cəhət var, adam olmaq. Aparıcı efirə elə çıxmalıdır ki, fikri özündə qalmamalıdır. Səlis danışmaq üçün, gözəl nitq qabiliyyəti olmaq üçün çox savadlı olmaq lazımdır. Hər şeydən aparıcının xəbəri olmalıdır. Ona görə hər gün mütaliə eləmək onun borcudur. Səhər görüşləri, komediyalar aləminə səyahət həm əyləndirirdi, həm də maarifləndirirdi. Azərbaycan klassik ədəbiyyatı və dramaturgiyasından parçalar ifa olunurdu. Səhnəcilərdə bəzən tənqid, istehza da görürdük. Bilirsiniz, küçələrə çıxanda bazar günü, 9 tamamda küçədə bir başın da olmazdı. Bir kanal idi, ham oturub səhər görüşlərinə baxırdı. Hətta ulu öndərimiz rayonlara zəhmətkeşlərlə görüşə gedəndə pambıqçılar ona xaric eləmişdi ki, yoldaş Əliyev, bazar günü biz pambığa çıxırıq, o səhər görüşlərə baxa bilirik. Tapışırıq, axşamlar da versinlər. Elə də oldu. Bu veriliş Nəsibə Zeynalova, Əli Ağa Ağayev, Fazil Salayev, Hüseyin Ağa Sadıqov, Eldəniz Zeynalov, Yaşar Nuri, Seyavuş Aslan kimi dövrünün klassikinə çevrilmiş aktyorların ifasını göstərməklə yanaşı, sənətdə yenicə addım atan gənclərə də qapı açdı. Bağda ərik var idi, salam məlik var idi. Bağdan ərik qutardı, salam məlik
çağırdı. 5 mərtəbədə yeraltı keçiddən qalxıram yuxarı dramaya tərəf. İndi mən qalxıram, bir dənə də yaşlı qadındır, Bakılı. Çarşavlıdır. Ayağında məhz var belə. Bir dənə gözü, o məni görür, mən onu görə bilmirəm. Mənə çatanda, mən yaxınlaşanda, mən qayıtdı ki, Yarik. Ayaq arasıdır. Başla ayaq abstraktdır. Bu da İstənilən bax, baş ayaq olur, ayaq baş olur. Bunu təsəvvür eləmək lazımdır. Bu da abstraktdır. Bəli. Yaxşı. Sən heç olmasa mənim bığlarımı göstər. Başımızın bir tərəf taparım. Bığlarınız? Bax, budur sizin bığlarınız. Yarıq. İndi çıxmışam o yeraltı keçiddən. Gülürəm, gülürəm. Sonra deyirəm, ha, camaat elə bilər bu havalanı burada. Yığışdırdım özümü biraz. Yəni, bu nə demək idi? Bu, bir gecənin içində bütün Azərbaycanda sən tanınırsan. Bu, böyüdücü Şuşanın o sehri budur. Azərbaycan televiziyasının Sən, Mən, Zaman deyən vaxtlarda olub. Bu, o vaxtlar idi ki, ölkə 80-ci illərin əvvəlini yaşayırdı. Bu, həm də o dövr idi ki, Şap elə bilir, şubdadır. Şub elə bilir, şapdadır. Nə şapdadır, nə şubda. Yaman tərəf durub da. Anarım televiziyada deməli, yeni il gecəsi üçün məxsusi yazılan ilk əsər idi bu. Evləri göndərən yer. 25 günə bu əsər məşq olunmalı idi. Müxtəlif məkanlar var idi, çəkilməli idi və mən tək bunun öhdəsindən gələ bilmərdim fiziki. Və ona görə rəhmətli Tariyer Vəliyevə də mən deməli xahiş elədim ki, o da mənlə qoşulsun bu işə və biz həm bir yerdə quruluşçu rejissor kimi orada çalışdıq. Televiziyada birinci kərəm deməli Mavi Işığın yerinə tamaşa hazırlanmışdı. Bugün də görürüz, o tamaşa tamaşaçılara təqdim olunur. Cənifrən, çox-çox üzr istəyirəm ki, mən istər-istəməz sizin söhbətinizi eşitdim. Siz deyəsən, elçi gedilə niyyətindəsiniz. Özdə yanılmıramsa, ünvanı çaşdırmışsınız. Çaşdırmışsınız. Ardımcan! Mən nə qədər görmüşəm ki, xeyir işlərdir. Dostlar çıxırlar, istəyirlər ki, keçsinlər, ailə qalsın içəridə, toyxanada. Özləri çıxdı koridorda, bir söhbət eləsinlər. O deyir ki, Caliklar, ardımca! Sonra qeydirlər, orada da təcədən o ardıcı söhbətlərini eləyirlər. Teletamaşa təkcə sevən gənclərdən, elçilik mərasiminə hazırlaşan valideynlərdən söz açmır. Burada həm də toy adətini qəbul etməyən valideyni, keçmiş nazirin, keçmiş müavininin kədərini, ötən və itən günlərinin xiffətini də görmək olar. Şakir Şəkəroviçlər bu gün də yaşamaqdadır. Şakir Şəkəroviç, o məsələ vardı, balaca bir xahiş. O, yadınızdan çıxmıyım ki. Nə? Yox, yadımdan çıxmaz. Çox sağ olun. Televiziyamızın ömür qatarından hansı tamaşalar keçməyib? Günahsız Abdulla, Qonşu-qonşu olsa, Kökdən düşmüş piyano, Səni axtarıram, Göz həkimi, Ata evlər ailəsi, Təkan, Oradan-burdan, Yollar görüşəndə, Yaşıl eynəkli adam, saydıqca bitən deyil. Tapdım! Tapdım! Səni insan və qanun proqramında veriblər. Estağfurullah, Allah eləməsin, xeyr, göstərmirlər məni insan qanunu. Mənə gəlmə. İndi də nəvəm zəyim vurub mənə ki, baba bir saat baxıram, tamaşadan məhəbbətdən söhbət gedir. Axırını alacaq mı? Narahat olmayın, bir şey fikirləşərik. O ki, qaldı sizin sualınıza, bu tamaşa nə barədədir? Məsələt görərdim, təkrar göstəriləndə bir də baxasız. Məsələtəyə görə çox sağ ol. Tamaşaları hamısını Rusca yazırdım, məni tərcümə edirdilər. Misal üçün, bu Yollar Görüşəndə tamaşasını tərcümə edən Həsən Əblik idi. Obri tamaşalarımın Ömrün Yollarında və Qonşu-qonşu olsa tamaşasını tərcümə edən Mailə Muradxanov idi. Amma onlar tərcümə edəndə də çox həssaslıqla yanaşırdılar mənim yazı pozuma. Soruşurdular ki, Rüheydir, sən burada nəyi ifadə eləmək istəyirdim? Başlayırdım mən bunlara bu tamaşanı oynamağa. Biz televiziya rəssamlarının ikinci nəsliyik. O vaxt ASTV-də 7-8 ancaq quruluşçu rəssam var idi. Əlavə şrift yazan rəssamlar vardı. Ümumiyyətlə 30-35 rəssam ancaq bu sahədə çalışırdı. Verişlərin başlıqları, sonluqları ki, yoxdur.
onlar əllə çəkirdi. Elə bil, məsələn, günün xəbərləri gedirdi. Əvvəlcə onun başlığı çəkilirdi və qoyulurdu stafkanın üstünə və oradan operatoru götürürdü və eyni zamanda hər tamaşanın özünə uyğun sonluğu olurdu. İndiki işıqlara, indiki kameralara, indiki texnikaya baxanda onlarla biz uyğunlaşdırsaq, biz o vaxt o tamaşaları bəlkə belə biraz köbü çıxmasın, buldozerlərlə, traktorlarla işləmişik. Yəni, siz deyən o nə fərqli bir işıqlarımız olub, iri kameralarımız olub, hansı ki o sovet trubkaları ilə işləyirdi. Bu indikindən bir 10 dəfə gələk artıq işıq verirdi ki, orada nəsə görməyirdi. SSRİ televiziyalarında xarici filmlərə sərt qadağalar var idi. Azərbaycan televiziyası 1980-ci illərin əvvəllərində tamaşaçılarına nəinki kult filmlər nümayiş etdirdi. Üstəlik, həmin ekran əsərlərinin yaranma tarixindən də danışdı. Bu, retro veriliş idi. Mayın 7-də 1983-cü ildə ilk verilişimiz efirə çıxdı. Günəşli Vadinin Serenadası. Bəzi respublikalarda retro artıq var idi, açılmışdı, təzə açılmışdı. Gürcüstanda onun adı İllüzyon idi. Elə qərara gəldik ki, bizdə də açılsın retro kino zalı. Amma filmlər yox idi. O, həmən respublikalarla əlaqə yaradırdıq. Onlar bizə filmləri göndərirdi. Bizdə olan retro filmlərin nə qədər bacarırıqsa, nəyimiz varsa onlara göndərirdik. Elə ilə biz başladıq retro kino zalında filmlərimizin nümayişinə. Mikrofonu bir qabağa getir ki, sən bilsinizlərin. Avud, Azərbaycan televiziyası nə qədər irəli getsə də, geriyə baxmağı da bacarırdı. Mənim sənə bir sualım var. Buyur. Sən ömrün elə olub ki, sən görməyən film haqqında danışasan. Açılım deyim ki, olub özü də bir neçə dəfə, amma... Məndə də olub. Olub. Təsəvvür edin ki, məsələn, televiziyada hansısa bir aparıcı diktor çıxış eləyir və deyir ki, Brejnev yoldaş demişdi ki, filan şey, filan şey, Lenin yoldaş demişdi ki, filan şey, filan şey. Bir nəfər də çıxır, deyir ki, Fellini deyirdi ki, Antonioni deyirdi ki, Bergman deyirdi ki, və s. və s. 86-cı ildə Ayaz Salayev retro verilişinin məşhur aparıcısı Moskvaya təhsilini davam etdirməyə gedəndə Əhməd Aşurbəyev çağırdı, dedi ki, bəs həmi də indi biz Ayazı gözləyəcəyik, amma veriliş getməlidir axı, o Moskvadadır, bu verilişi apara bilərsən. Dedim, yox, heç vaxt. Kim desə ki, popülarlıq kimsə xoşuna gəlmir, yalan deyir, inanmayın ona. Popülarlıq çox gözəl bir şeydir, popülar olmaq. Və mənim də çox xoşuma gəlirdi. Yox, onu da gəl belə eləyək, dedi. Bir dəfə apar, sonra biz o aparıcını axtarıb tapana qədər. Və mən bir veriliş apardım, sonra məndən xahiş elədi ikinci verilişi. Və elə-elə 22 il mən Dövlət Televiziyasında retro televiziya kino zalını apardım. Həmin o cümə günü hamı soruşurdu, retroda nə olacaq, o cavab verməkdən bezmişdim. Getdim bağa, bağda da getdim dənizə, o da şimal dres bir bağlar. Deyim ki, indi artıq burada dincələcəm. Girdim dənizə, uzaqda da bir nöqtə kimsə orada üzür, lab uzaqlarda üfüq var orada və bir də gördüm yaxınlaşır. Yaxınlaşa, yaxınlaşa bu nöqtə gəlir, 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 sonra suyun içindən çıxır, deyir, NATO-da nə olacaq dənizin içində, bax, o yadımdadır. Musiqi fasiləsinə çıxaq. Yavaş, yavaş, Azərbaycan televiziyasının efiri ilk gündən musiqisiz qalmayıb. Azərbaycan televiziya və radiosu Səid Rüstəmov adına Xalq Çalğı Alətləri Orkestri, Niyazi adına Dövlət Simfonik Orkestri, Cahangir Cahangirov adına Xor, Tofiq Əhmədov adına Estrada Simfonik Orkestri, Əfsər Cavanşirov adına Bənövşə Uşaq Xoru, Əhməd Bakıxanov adına Xalq Çalğı Alətləri Ansambli, Əhsən Dadaşov adına Xatirə Ansambli, Vaqif Mustafazadə adına Sevil Vokal İnstrumental və Qayıtağı İnstrumental Ansambllarını birləşdirib. Mən Eldar Mansurov kimi özümü
ben yüzeyüzdür ki, ben burada özümü tapmışam ve buradan ben çıkmışam bir bestekar gibi. Düzdür, təhsilimi konservatoriyada almışam. Ama ki, ben bestekar kimi yetişmeyim burada olup. Azərbaycan Dövlət Televiziya və Radio Şirkəti bir dəfə bağlanan ömrünün sonuna, gözünü yumana qədər burayla əlaqədar, burayla bağlıdır. Bu illər ərzində artıq deməyə utanıram neçə ildir mən bura gəlib gedirəm. Deyim. Deyin, deyin, əlbəttə. 65 illiyimizi qeyd edirik də. 6 il oradan çıxsaq neçə eləyir? Cavabını gələn tamaşaçılar versin. 59 ildir mən bu idarəyə gəlib gedirəm, bu gün də gəlib gedirəm. Amma hər dəfə o kameranın qarşısına çıxanda elə bil, birinci gündür çıxıram. Məndən asılı deyil. Bax, indinin özündə də əsirəm içimdə. Yəni, elə bil, birinci dəfədir gəlirəm. Çünki bir məsuliyyət hiss eləyirəm. Hiss eləyirəm ki, o mənə baxanların qabağında mən cavab deyəm, nə deyəcəyimi. Mən bir dəfə bu dəniz kənarı parkdaydım. 6 yaşında bir uşağıdı belə. Anasını elə dartırdı belə ki, bax dala. Ana da baxmırdı, elə ana bunun yumruğundan tutub belə dartırdı qabağa ki, yəni ki, gəl də, diyanma, niyə dartınırsan? Sən demə, uşaq mənə tanıyıb, uşaq verişlərindən. O tanıyıb, anasına da istəyir ki, yəni sən də bax, tanı ginən. Tamila xanım, tamaşaçılarınıza nə demək istərdiniz? Mənim sevimli tamaşaçılarım, əgər bilsəydiniz ki, mən sizin üçün kövrəlirəm. Mənim sevimli tamaşaçılarım, bilsəydiniz nə qədər sizin üçün darıxmışam. Fürsətdən istifadə edib demək istəyirəm ki, mən çox xoşbəxtəm. Xoşbəxtəm ona görə ki, burada çalışmışam. 1980-ci illərdə Ümumi İttifaq televiziyalarında texnika ilə bərabər təfəkkür də dəyişməyə başladı. Xalq Sovet İttifaqının ciddi cəhdlə gizlədiyi keçmişi bilmək, arxivlərdəki sənədlərlə, yasaq mövzularla tanış olmaq istəyirdi. Bu istək çox da özünü gözlətmədi. Ты думающий о своих правах и стремящийся защищать их мусульманский народ. Вы думающий о будущности своих детей, стремящийся к их счастью отцы и матери. Bu yenidən qurma dalğası gəlirdi və bu dalğa xalqın ən yaxşıları ilə bərabər ən pislərini də üzə çıxardı. Elə bil ki, bərk dalğı ilə vurub çıxardırdı sahilə. İnsanlar baxıb pisi yaxşıdan seçə bilirdi. Haradasa 4 ilə yaxın müddətdə getdi. Elə tanınmış adamlar vardı ki, ilk dəfə kağızsız danışmağı dalğa verişində oldu. Heç yadımdan çıxmaz, Zeynəb xanım dedi ki, bir ilk dəfə idi müsahibə verir. Dedi ki, danışa bilmirəm axı mən necə də. Dedim ki, yazaq da. Mən dedim bu yazdı çıxışını. Studiyaya girəndə kağızını oğurladım. Kağızını oğurladım, motor çəkiliş gedir, Zeynəb xanım danışmalıdır. Onu da danışdırmaq da sualı verirsən, bəs eləyir. 1980-ci illərin sonlarında Azərbaycan xalqının taleyində olduğu kimi ASTV-nin də həyatında tamamilə fərqli dövr başlayır. Bir tərəfdən əzəli torpaqlarımıza qarşı iddialar artır, hücumlar başlanır. Eyni zamanda mərkəzi televiziyada bir növ informasiya matrisası yaradılırdı. Haqlı vəziyyətdə ikən haqsız duruma düşürdük. Bu həm də o dövr idi ki, SAVKP MK siyasi bürosunun üzvü, SSR Nazirlər Soveti sədrinin birinci mavini Heydər Əliyev SAVKP plenumunda vəzifəsindən istefa vermişdi və bu hadisədən cəmi bir neçə gün sonra Ermənistanın açıq ərazi iddiaları əməli müstəviyə keçid almışdı. 19 yanvarda idarədə 5 nəfər adam qalmışdı. 5-10 nəfər adam qalmışdı. Hamısı çıxıb gedmişdi evə. Kim bıraxmışdı onları evə? Demirdi heç kim. Ancaq axın-axın televiziyanı boşalmışdılar. Bir-iki vətənpərvər adamlar qalmışdı. Onların içində diktorlar da var idi. Sevda Azadə də işləyirdi, Rozu xan Tağıyev də işləyirdi. Patlayış zamanı. Düz 19-26-da möhkəm belə titrətmə gəldi. Xəbərlərin əsas buraxılışının efirə getməsinə 34 dəqiqə qalmış televiziyanın enerji bloku müəmmalı şəkildə partladılır və xalq informasiyasız qalır. Azərbaycan televiziyasının yayımı yalnız yanvarın 28-də bərpa olunur. Sovet qoşunları azadlığa gedən yolun qarşısını kəsə bilmədi. 1991-ci il oktyabrın 18-də bir əsrdə ikinci dəfə Azərbaycan xalqı müstəqilliyinə qovuşdu.
Lakin ilk 2 il qeyri-müəyyənliklə müşahidə olunur. Hətta müstəqilliyin itirilməsi təhlükəsi gündən-günə daha real görünür. 30 il davam edəcək Qarabağ problemi ərazilərin itirilməsi ilə daha da böyüyür. Ədim, nə oldu? Para o deydi. Vay Allah! Nedir? Taş səni! Nedir? Para o deyil. Piramidi ol. Nəfəsin gəlir. Bayla. 94-cü ilin fevral ayında Füzuli uğrunda gedən döyüşlərdə ağır güllə yarası almışam boğazımdan. Birinci Qarabağ müharibəsi vaxtı baş verən bütün hadisələrin demək olar ki, mərkəzində olmuşuq. Bütün xaricidən gələn jurnalistlər Qarabağ müharibəsi materiallarını məhz gəlib bizdən götürərdilər və bütün dünyaya yayardılar. Və o çəkilişlərimiz qalır. Hamının narahat ürəyi Qarabağla döyülür. Ermənilərin Şuşanı kütləvi şəkildə bombardıman etməsini eşidən kimi Müdafiə Naziri Mavinin təşkil etdiyi vertolyotla Qubadlıya uçduq. Azərbaycan televiziyası hər gün cəbhədən xəbər verirdi. Təəssüf ki, xəbərlər çox vaxt ürək açan olmurdu. Müharibənin ən çox ağırlığını görmüş kənddir. İndi kənd cəmatını görürsünüz. Cəbhə gündəliyi, cəbhə görüşləri, vətən naminə verilişləri və xəbərlər proqramından hər gün yayımlanan reportajlar Qarabağın özünü yox, daha çox onun qara xəbərlərini gətirir. Birinci Qarabağ müharibəsində şəhid həmkarlarımız Fəxrəddin Şahbazov, Alı Mustafayev, Arif Hüseynzadə, Çingiz Mustafayev, Fuad Mirzəyev, Pərviz Balayev televiziyanın tarixinə öz adlarını qanları ilə yazdılar. Onlar həm tarixi yaşatdılar, həm də onu bizə göstərdilər. Mütərəddidlik dövrü ümummilli lider Heydər Əliyevin xalqın təkidli tələbi ilə hakimiyyətə ikinci dəfə qayıdışından sonra bitdi və Azərbaycanın müstəqilliyinin əsasları möhkəmləndirilməyə başladı. Bu dövrün ilkin mərhələsində ASTV də müəyyən rol oynadı. Əziz Bakı sakinləri, mən sizi qalxmağa dəvət edirəm. Mən sizin hamınızı bizim bu şərəfli işimizə qoşulmağa dəvət edirəm. Bunun üçün mən sizdən xahiş edirəm. Siz zəhmət çəkəsiniz, qalxasınız. Nə qədər çətin olsa da, prezident aparatının önünə toplaşasınız. Azərbaycanın dövlətçiliyinin qorunması naminə toplaşdığınıza görə sizə səmimi qəlbdən təşəkkür edirəm. Çox sağ olun. Hakimiyyətə ikinci qayıdışından sonra Heydər Əliyev şəxsiyyətində dünyada böyük bir maraq var idi. Fransa, İngiltərə, Amerika Birləşmiş Ştatları, Yaponiya, Çin kimi ölkələr onu rəsmi səfərlərə dəvət edirdilər. Bu səfərlərdə Prezident Heydər Əliyevi Azərbaycan televiziyasının çəkiliş qrupuda müşahidə edirdi və burada xüsusi bir qrup montaj işləri ilə məşğul olurdu ki, gələcəkdə də bu qrupun adı Prezident qrupu oldu. Bir nömrəli məsələ odur ki, Ulu Öndər mətbuata, jurnalistlərə çox böyük qayğı ilə yanaşırdı. Hətta onların şəxsi problemlərinlə də maraqlanırdı. Həmi ciddi adam idi, tələbkar adam idi, həmi də ki, insanlara qayğısı var idi. Hər tədbirdən sonra Ulu Öndər çağırırdı, dəvət edirdi xarici səfərlərdə olanda ki, nə çəkmisən, nə qədər çəkmisən, necədir, sesi necədir, problem nə də var, hər şey yaxşıdır. Yadımına heç vaxt çıxmaz, biz burada işləyirdik. Onun tarixi bu hərbçilər qarşısında çıxışı, məşhur bir çıxış. Və o çıxış eləyən vaxtı halı pisləşdi və o çıxdı, səhnədən çıxdı, 5 dəqiqədən sonra yenə qayıtdı. Və ikinci dəfə çıxış eləyəndə yenə də halı pisləşdi, yenə qayıtdı. Üçüncü dəfə qayıtdı, çıxışın bitirdi. Yəni, hamı mətəl qalmışdı, bu necə ola bilər? Bu Heydər Əliyevdir. Azərbaycanın milli televiziyası Azərbaycan xalqının milli sərvətidir.
Ümummilli lider həm də uşaqların dostu idi. 1997-ci ildə uşaqların beynəlxalq televiziya və radio günü münasibəti ilə keçirilən tədbirinə qoşulan Ulu Öndər uşaqların ifalarını, söylədikləri şeirlərini dinlədi, rəqslərinə baxdı. Bir də gördük, hamı bir-birinə dəydi ki, Heydər Əliyev studiyaya daxil olur. Və biz başladıq Dilarə ilə qarşılamağa, yanaşmağa. Gəldi səhnəyə çıxanda, mən də yəni yeni başlayan televiziyada işləyən adam ümumiyyətlə prezidentlərlə necə rəftar eləmək olar deyə çaşbaş qalmış bilmirdi. Amma bir ev sahibi kimi mən indi təklif eləmək istəyirdim ki, bizim ümumili liderimiz əyləşsin divana. Dedim, cənab prezidenti əyləşin. 20 dəqiqəyə yaxın çıxış elədi uşaqların qarşısında. Və uşaqlarla sonra rəqs elədi. Biz də o necə deyirlər, müşahidə elədik aparıcı kimi bütün bu hadisəni. Və mən ikinci dəfə yenə cəhd göstərdim ki, onu bir ev sahibi kimi təklif eləyim, otursun. Bir də deyəndə ki, cənab prezident, buyurun əyləşin. Sərt üzümə baxıb dedi ki, mən və mən qorxudan udqundum. Çox doğrudan da həqiqətən qorxdum. Mən o gözlər çox yaxında olanda gülümsəyərək davam elədi ki, oturmaq istəmirəm. Televiziya və radio günü nəsr olmuş bu xeyriyyə telemarafonunuza xoş gəlmişsiniz. Sağ olun. Əziz uşaqlar, əziz balalarımız, mən sizi, bütün Azərbaycan Respublikasının uşaqlarını ürəkdən təbrik edirəm və sizin hamınıza can sağlığı, xoşbaxtlıq arzulayıram. Müstəqillik dövrü artıq televiziya siyasətində də yeniliyə aşırılıqla şərtlənir. Necədir, Bakı xoşunuza gəldi? Çox güzəl. 1997-ci ildə Azərbaycan televiziya məkanında ilk maqazin proqramını yaratdıq. Amerikadan, Türkiyədən müğənnilər, sənət adamları gəlirdi Azərbaycana, konsertləri olurdu. Orada onları çəkirdik, müsahibələr alırdıq. Deyə bilərəm ki, birinci klipləri biz başladıq çəkməyə. Aygün Kəzimovanın, Rəşidə Beybutovanın, Sərxan Sərxanın birinci klipləri biz eləmişik. Və məncə o vaxt üçün çox da belə maraqlı alınmışdı. Ailələr, talelər veriliş. Bu mövzuda yaranan ilk talk show-lardan idi və buna böyük maraq var idi. Və televiziyanın məktublar şöbəsinin apardığı hesablamalara görə televiziyada ən çox məktub alan bu veriliş idi. Gənclərin xroniki kadrlardan gördüyü bir çox qarifeyillərimizi o vaxt canlı görmüşük. Niyazi, Rəşid Behbudov, Sara Qədimova, Şövkət Ələkbərova, Lüsviyar İmanov və onlarla başqaları ilə canlı ünsiyyətdə olmaq şansını verdi televiziya bizə. Metro hadisələrindəki 300 adamın ölməsi ilə bağlı olan hadisə var idi. Onun işıqlandırması zamanı redaksiyadan tapşırıq verildi ki, bəs gedirsən, baş redaktora dedim ki, mən gedirəm. Birdən mən araşdırdım, yox, birdən başqa səbəbdirsə, onu efirə verə biləcəyimi, mən başqa cür razı deyiləm. Yəni, o cürdürsə gedim, mən çalışım. Və getdim, orada araşdırdım, baxdım hadisə ilə bağlı, partlayış olur və yanğın olub da, məsələn, mən belə baxdım və onu faktlarla hamısını qeydə aldım kameralarla. Gəldi materialın efirə hazırlanması üçün və dedilər ki, mümkündür efirə verilməsi. Mən Səyid müəllimə dedim ki, Səyid müəllim, burada 300 adamın həyatı gedib. Burada kişilik göstərmək, mövqe göstərmək lazımdır. Birbaşa verdi efirə və təqdimat da belə idi ki, deyilənə görə bu texniki səbəbdən də bizim jurnalist araşdırmamız da göstərir ki, burada başqa səbəblər də ola bilər. Özəl kanalların sayı ilbəil artdıqca informasiya məkanında sağlam rəqabət mühiti formalaşır. Potensialı inkişaf etdirmək üçün imkanlar. TV sahəsində isə mütəxəssislərin sayı artırdı. Uşaqlar üçün verilişlər, tədris proqramları, Neftçi komandasının oyunları, bədii filmlər, bədii axşamlar, bizim qarifeylər olan Rəşid Behbudovun, Müslüm Maqamayevın, Şövkət Ələkbərovanın filarmoniyada konsertləri birbaşa translyasiya olunurdu. Azərbaycan televiziyası elə bir böyük industriyadır ki, o təkcə Azərbaycan televiziya və radiosunu bəhrəndirir. Müasir dövrün yayım vasitələrində Azərbaycan televiziyasının izi və yeri var. Hər bir insan üçün televiziya Azərbaycanda ASTV-dən başlayır. Bir mənalı. Ona görə ki, ASTV mənim anlayışımda təkcə dövlət kanalı deyil. Mən elə gəlir ki, ASTV televiziyanın, yayımlanan medianın kamertonudur. ASTV həqiqətən müdrikləşib və eyni zamanda
o cavan baxışını, ruhunu itirməyib. Astıvi yenə də bütün bu müasir dəblərə, müasir qaydalara baxmayaraq öz qaydalı, düzgün rolunu itirmir. Özəl kanalların yaradıcı heyətinin böyük əksəriyyəti isə Astıvidə formalaşan kadrlar idi. Elə gözüm açandan, 2 yaşından mən Azərbaycan televiziyasına ağ-qara televizordan baxmışam və indiyə qədər mənim yadımdadır Rafiq Hüseynov, diktor və Şərqiyə Hüseynova. Deyim ki, Şərqiyə Hüseynova indiki zamanında bizdə CBC telekanalında işləyir və cavan jurnalistlərin aparıcılıq incəliklərinə öyrədir. Mən bunlarla çalışıram, bu uşaqlarla ədəbi dili aşılayım onlara, ancaq efirdə özlərini necə aparırlarsa, əl qol işarələri, üz işarəsi, diyaloga girmək, mən o işlərə qarışmıram. Çünki indi devr dəyişib, bunlarda tamamilə bu insanlarda başqa münasibət qurulur onların öz aralarında. Odur ki, mən çalışıram ki, o məqamlara toxunmayım. Mənə elə gəlir, mənim elədiyim hələ ki, bəsdir. Azərbaycan televiziyası fəaliyyət dairəsini də ilbəil genişləndirir. Dünyanın müxtəlif ölkələrində xarici bürolar fəaliyyətdədir. Bu həm də informasiya asılılığının azaldılması deməkdir. Dünyanın müxtəlif ölkələrindən, hadisələrin baş verdiyi məkanlardan operativ məlumatları çatdırmaqla xəbəri özümüz istehsal edirik. Azərbaycan televiziyasının Avropa bürosu Paris, Fransa. Mərkəzi Asiya bürosu Nur Sultan, Qazaxıstan. Gürcüstan bürosu Tbilisi. Türkiyə bürosu Ankara. Şərqi Asiya bürosu Çin, Pekin. Rusiya bürosu Moskva. Aydındır ki, televiziya insanların dünya görüşünə, mənəvi dəyərlərin qavrayışına və təbliğinə birbaşa təsir göstərir. Eyni zamanda cəmiyyətdə zövqün formalaşmasında da əsas vasitələrdən biridir. Ümumiyyətlə, uzun illərdir açıq qalan sual var. Televiziya mahiyyətcə nədir? İnformasiya istehsalı sahəsi ya ilham pərisinə bağlı məsələ? Bu çox bir populyar sualdır ki, televiziya öz-özlüyündən nədir? Ona həyatın güzgüsü də deyirlər, ona nə bilim insanın həmdəmi də deyirlər. Amma əslində bu mən deyərdim, diyaloq bir meydanıdır, platformasıdır. Çünki ekran qarşısında oturub, televiziyanı müşahidə edən, televiziya kanalına baxan insan istər-istəməz düşüncələrə dalır. Nə iləsə razılaşır, nə iləsə razılaşmır və bu artıq özü diyaloqdır. Azərbaycan televiziyası ilk növbədə informasiya çatdırmaqla yanaşı, peşə və yaş kateqoriyasından asılı olmayaraq hər bir vətəndaşı maariflendirir, eyni zamanda insanların səmərəli istirahətini təmin etməyə çalışır. Ben Azerbaycan Teleradyosu'na ilk defa kadem basanda ASTV'nin 3 yaşı vardı. Kardeşim Yalçın Alizade'yle bir yerde üst tuttuk, bak bu indi gördüğünüz mekana. Enver Ali Beyli'den, Canan Mehmetov, Nebi Hazri, Elişad Kuliyev, Firudun Ağayev, Habibe Mehmetxanlı, Fuad Tarıverdiyev, babalardan öğrene öğrene biz gəlmişik bu gün də indi gənclərlə bir yerdə onlardan geri qalmamağa çalışmaq şərti ilə hələ də fəaliyyətdəyik. Motor gedir. 6 dənə, 8 dənə, 10 dənə, 12 dənə kamera, 16 dənə kamera işlədiyim vaxtlar olub. Deməli hər kameranı qoyursan bir nöqtəyə və sən onu işlədikcə o bir sinəcədir, ani montaj gedir. Yəni sən artıq burdan bura keçirsən və əllərimi də qoyurdum həmişə pultda düyməciklərin üstünə belə baxmırdım. Əllərimə baxmaq olmaz. Necə o şofer maşın sürən ayaqlarına baxsa maşın sürə bilməz ha. Bax həmin bir şeydir. Dəfələr nə olub ki, mən yeni ili idarənin içində qarşılanmışam. Pləkanda, dəhlizdə çatdırmırdıq. İndi canlı olmayan yeni illərdən danışıram. Kasetin birini yığırdıq, efirə verirdik, obisi hazırlanırdı, bu gedirdi, onun quyruğuna onu yapışdırırdı. Bunu ki bir təhər çatdıraq çünki çox iyidir. Bir verilişi, bir filmi, bir tamaşanı montaj eləyəndə heç vaxt onu montajçı kimi montaj eləməmişəm. Mən o həmin o sadaladığımlara həm redaktor kimi, həm rejissor kimi, həm işıqçı kimi, həm səs rejissoru kimi öz əlavələrimi eləyirdim. İctimai rəy, sosial sifarişləri nəzərə alaraq hazırlanan proqramlar, talk show-lar, intellektual verilişlər əslində ASTV-nin reallaşdırdığı sosial missiyanın bir hissəsidir. Bu illər ərzində Azərbaycan televiziyasının fəaliyyəti həm də bütün səviyyələrdə proqram siyasətinin təkmilləşdirilməsini əhatə edir.
Bugün Azərbaycan televiziyası və radio verilişləri Qapalı Səhmdar Cəmiyyətinin qarşısında 3 strateji xətt var. Biri ən yeni, ən müasir texniki avadanlıqlara və texniki imkanlara sahib olmaq. İkincisi, kadr balansını formalaşdırmaq və inkişaf etdirmək. Üçüncüsü isə məzmun demirəm. Çünki Azərbaycan televiziyasında hər zaman məzmun olub. Forma və təqdimat baxımından müasir dövrün tələblərinə cavab verən verilişlər hazırlamaqdır. Hər istiqamətdə iş gedir. Əgər bir televiziyada, bir qurumda dəyişikliyi varsa, deməli orada hər kəs öz işinə dəyişiklik etdi. Və Azərbaycan televiziyasını dəyişdirən də Azərbaycan televiziyasının yaşından asılı olmayaraq, təcrübəsindən asılı olmayaraq, uğurların naminə çalışan kollektivin əldə etdiyi nəticədir. Azərbaycan televiziyası məlum fundamental prinsiplər əsasında zəngin mədəni irsimizin, mədəniyyətimizin də təbliğatçısıdır. Heydər Əliyev fondunun layihəsi olan Muğam televiziya müsabiqəsi 2005-ci ildən keçirilsə də, Azərbaycan televiziyasında 2007-ci ildən canlı yayımlanmağa başladı. Müsabiqənin münsiflər heyəti müsabiqə iştirakçılarını seçmək üçün bölgələrə səfərlər edir, yüzlərlə gənc ifaçını dinləyirdilər. Bizə olunan zənglər, bizə gələn mesajlar, hamısı bunu deməyə imkan verir ki, həqiqətən də ən çox izlənilən layihə idi bu layihə ki, çox insanlar bura oturub evdən rahat, təbii ki, iki kanalla həm mədəniyyət, həm də ana televiziyamızdan izləməyin əvəzində çoxu istəyirdi gəlib burada canlı baxsın ona. Nəinki Azərbaycandan, Türkiyədən, bilirsiniz ki, qardaş İran Respublikasından, Ərdəbildən, Təbrizdən, Urmiyadan çoxlu insanlar gəlirdi. Çünki həm də o bir maraqlı ondan ibarət idi ki, oradan da biz ifaçılar dəvət eləmişdik. Oradan da dünyanın hər yerindən, Amerikadan tutmuş, Almaniyadan, hətta Yaponiya, Koreya qədər bizə yazırdılar dünyada yaşayan azərbaycanlılar, cənublular, türklər. Yəni, doğrudan da sanki bir Azərbaycan mədəniyyətinin bir ruh formuna çevrildi vaxt keçdiyicə bu muğam müsabiqəsi. Və ən maraqlı cəhət ondan ibarətdir ki, o tək bizim musiqimizin, gənc istedadlarımızın, muğam sənətimizin təbliği deyildi. Orada, misal üçün, xanəndələrimiz poeziya nümunələri oxuyurdularsa və yaxud mən özüm orada müəyyən şeirləri izah edirdim, xırdalayırdımsa, bu artıq bizim ədəbiyyatımızın təbliğatıdır. Bizim ASTV-nin Qızıl Fondunda orada hamısının muğamları da, xalq mahnıları da, təslimləri də. Necə deyərlər, kimə nə lazım olsa əlin atsın, götürsün oradan. Azərbaycan televiziya və radio verilişləri Qapalı Səhmdar Cəmiyyətinin bazasında 2009-cu ildən İdman Azərbaycan, 2011-ci ildən etibarən mədəniyyət kanalları fəaliyyətə başladı. Televiziyanın həm də milli mənəvi dəyərlərin təbliğatçısı olduğunu nəzərə alsaq, bu mənada cəmiyyətin mənəvi zənginləşməsi ASTV-nin efir siyasətinin prioritet istiqamətidir. Televiziya kanallarında bədii şuraların yaradılması məsələsi çoxdan gündəmdə olan məsələdir. Ancaq əfsuslar olsun ki, öz həllini tapmır. Mən hesab edirəm ki, Azərbaycan Dövlət Televiziyası, ASTV, bu sahədə birinci olmalıdır. Digər telekanallara da tövsiyə olunur ki, bədii şuralar yaradılsın. İlk yaradıcılıq fəaliyyəti mənim Azərbaycan Televiziyası ilə bağlı. Yəni, mənim tərcümə halımın böyük bir hissəsi məhz bu, ana televiziyamızdan və ana radiomuzdan bağlıdır. Ona görə də Bədii Şuranın üzvlüyünə dəvət alanda mən çox belə fəxr elədim, böyük bir qürur hissi keçirdim ki, yenidən bu doğma kollektivə yenidən qayıdıram. Azərbaycan televiziyasının bir ənənəsi var. O ənəniyə toxunmadan, necə ki, hər bir Azərbaycan ailəsi oturub ailəvi rahat baxa biləcəyi bir televiziyadır bizim ana televiziyamız. ASTV ənənələrə söykənən məktəb funksiyasını bu gün də davam edir. Təsadüfi deyil ki, 2010-cu ildən telekanalda Teleradio Akademiyası fəaliyyət göstərir. Gənc müdavimlərimizdən hal-hazırda 21 nəfəri sıralarımızdadır. Çox xoşdur ki, həmin gənclər bu yolda
mütəmadi olaraq irəliləməyi bacarırlar. Və mən belə başa düşürəm ki, televiziyanı seçən indiki gənclər bu yoldan dönməyəcəklər. Bizim karifey sənətkarları izləyirdim, belə həsrətlə baxırdım. Xəbərləri oxuyanda deyirdim ki, görəsən bu insanlar xəbərləri necə oxuyur? Amma vaxt talə gətirdi, qismət gətirdi ki, xəbərləri oxuyanlardan biri də mən oldum. Və həmin o karifeylərin bəziləri ilə səhnə bölüşdüm. Qlobal informasiya mühitinin yaratdığı yeni prinsip, müasir tendensiyalar ənənəvi mediaya təsirsiz ötüşür. Xüsusilə sosial medianın inkişafı klassik informasiya vasitələrini demək olar ki, qabaq. Televiziya zamana uduzmamalıdır və öndə olmalıdır. Yadıma gəlir ki, 80-ci illərdə televiziya bumu deyilən bir dövr yaşanırdı və televiziyasız bəlkə də biz həyatımızı təsəvvür edə bilmirdik. Və hətta belə bir uğurlu bir reklam qarşıma çıxmışdı. O hansı mebildir ki, sən onu evdə o mebeli qoyanda televiziyaya uyğunlaşdırmayasan. Yəni, evdəki otaqdakı mebel elə qurulmalıdır ki, mütləq o monitor nəzərə alınmalıdır. Mən burada oturub televizora baxmalıyam. Mən oradan dayansam, televizorun ekranını yaxşı görməliyəm. Bugünkü innovasiyalara, texnologiyalara, yeni düşüncə tərzinə uyğunlaşmaq və buna uduzmamaq üçün televiziya mütləq özünü qoruyub saxlamalıdır. Sentyabrın 27-sində saat 06:00 radələrində Ermənistan silahlı qüvvələri geniş miqyaslı təxribat törədərək cəbhə boyu zonada yerləşən Azərbaycan ordusunun mövqelərini və yaşayış məntəqələrimizi iri çaplı silahlar, mina atanlar və müxtəlif çaplı artilleriya qurğularından intensiv atəşə tutub. Düşmən tərəfindən Tərtər rayonunun Qapanlı, Ağdam rayonunun Çıraqlı və Orta Qərbəndi, Füzuli rayonunun Alxanlı və Şükürbəyli və Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndlərinin intensiv atəşə tutulması nəticəsində mülki əhali arasında həlak olan və yaralananlar var. Bütün trendlər dəyişsə də dəyişməyən yeganə trend peşəkarlıq olduğundan ənənəvi media yenidən aktuallığını bərpa etdi. Bu tendensiya 2020-ci ilin 27 sentyabrından, yəni Asteli Radio tarixində 3-cü müharibə, 2-ci Qarabağ vətən müharibəsi dövründə daha da sürətləndi. Bax, baxın, kəntələri görürsünüz, istidir hələ. Ayın 27-sindən, sentyabrın 27-sindən olduğu kimi cəbhənin ən qaynar nöqtələrindən biri. Cəbrayıl rayonunda da eyni vəziyyət idi. Qalib əskərlərimiz Madagiz ətrafındakı hakim yüksəklikləri işğaldan azad etdilər. Düşünəndə ki, insanlar gecə saat 2-də isti yataqlarında heç nədən xəbərsiz yatırdılar, onda sadəcə olaraq söz tapmasan deməyə. Azərbaycan televiziyası, Azərbaycan tamaşaçısını daim cəbhədən xoş xəbərlərlə, müjdələrlə verməkdə davam edir. İkinci Qarabağ müharibəsi dövründə bizim televiziyamızın xeyli əməkdaşı cəbhə xəttinə könüllü yola düşdülər və bizim də taleyimizə arxa cəbhədə, belə deyək, informasiya cəbhəsində fəaliyyət göstərmək düşdü və deyərdim ki, çox qürurlu anlar idi. Xoş xəbərləri tamaşaçılara çatdırmaq, informasiyanın ilk mənbəyinə çevrilmək, gecə-gündüz canlı yayımlar və heç kəs yorulmur, heç kəs usanmır. Hamı qürur hissi ilə sanki belə deyək də, həmrəy şəkildə fərq etməz bizim kollektiv, dəvət etdiyimiz müsahiblər, qonaqlar, bütün hamı eyni hissi, eyni qürur hissi ilə işinə yanaşırdı və bu doğrudan da tamam başqa bir aləm idi. Azərbaycan media mənsublarının və xalqın ən çox arzusunda olduğu cəbhədən qələbə xəbərləri 30 ildən sonra tamaşaçıya çatdırıldı. Gözümüz aydın. Bəli, Qarabağ Azərbaycan, Qarabağın canı isə Şuşadır. Artıq Şuşa doğmalarının nəfəsinə sinir. Artıq başı dumanlı deyil. Qovdu qara bulutları, ağatlı Azərbaycan oğulları. 8-in üstündən elə 8-lə xətt çəkdik. Bu dəfə 8-i sonsuzluq işarəsi ilə əvəzlədik. Bir zamanlar kameraların yaddaşı ilə səyahət etdiyimiz Şuşaya
kameranın özü ilə geri dönürük. Bizi Şuşaya, Qarabağa çatdıran Allaha, Müzəffər Ali Başkomandana və Azərbaycan ordusuna sonsuz minnətdarıq. Cəbrayıl bizimdir, Füzuli bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Kəlbəcər bizimdir, Laçın bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. İndi təsəvvür edin, Şuşanın işğaldan azad olunduğunu bilirsən, Prezident İlham Əliyevin bu münasibətlə xalqa müraciətini təqdim edəcəksən və bir də öz torpağından didərgin düşmək ağrısını hələ uşaqdan yaşamışsın. O qədər fərqli, o qədər fəxarət dolu his yaşadın ki, yəqin ki, ömrümün sonuna qədər o günü unutmayacağım və zəfər tarixinin bir zərrəsi belə olmaq çox şərəflidir. Bircə şeyə hevslənirəm. Dünyasını dəyişmiş həmkarlarımız bax bu günləri görmədilər. Sabir Ələsgərov, Davud Əhmədov, Natəvan Hacıyeva, Məlahət Fətullayeva, Hicran Hüseynov və Rafiq Hüseynov. Rafiq müəllim, bilirsiniz ki, Qarabağlı idi, bir tərəfi Şuşadan idi və Şuşanın azad olunmasını canı könüldən arzuluyurdu. Amma indi deyə bilərik ki, qoy olan ruhları şad olsun. Çünki Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Bugün mən ata yurdumun həsrəti ilə Qarabağ mövzusunda hazırladığımız filmləri yada salıram. Allaha şükürlər olsun ki, qalib ölkənin vətəndaşı kimi, sevindiyim kimi, həm də jurnalist kimi mənə qələbədən, azad yurdumdan materiallar hazırlamağa qismət elədi doğma televiziyamızda. İstər cəbhədə olsun, istər diplomatiyada, istərsə də informasiya savaşında yürüdülən siyasətin, müharibənin, savaşın başında Ali Başkomandan cənab prezident idi. Biz ona baxıb öyrənirdik. Biz ona baxıb nəyisə əxs edirdik və biz onun qarşıya qoyduğu tapşırıqları yerinə yetirmək istiqamətində bir xalq olaraq, bir media olaraq həmrəy olduq. Və şükürlər olsun ki, biz istəyimizə nail olduq. Şükürlər olsun ki, biz cəbhədə qələbə qazandığımız kimi informasiya sahəsində də qələbə qazandıq. Etiraf edək ki, eyni zamanda bizim nəsil müharibəni məhz indi gördü. 44 günlük vətən müharibəsində gördü. Baş verən proseslərdən biz çox şey öyrəndik. Və tam əminliklə deyə bilərəm ki, yalnız Azərbaycan televiziyası deyil, Azərbaycan media məkanı 44 gündən sonra yenidən doğuldu. Və biz, mən bunu tam əminliklə söyləyirəm və altdan xəlç çəkirəm, vətən müharibəsindən sonra, inşallah qısa bir zamandan sonra Azərbaycanda yeni bir medianı görəcəyik. Azərbaycan televiziyası 65 illik yubileyini qalib dövlətin qalib televiziyası kimi qarşılayır. Dövr dəyişir, trendlər dəyişir, missiya isə həmənkidir. Dövlət maraqlarının qorunması və təbliğatı. Günün mübarək, asta və